yoluma düşəndə geri dönsən, geri dönsən. Danışmaq üçün Füzuli qardaşımızı məclisə dəvət edirik. Buyursun, Füzuli. Kərbəlayı, çox sağ ol günün bu istil sözlərə görə. Allah sizin canını sağ eləsin. Siz 71-72-ci ildən səhv eləmirəmsə, bizim kəndimizdə bu toylarda əziyyət çəkirsiniz. Söz yox, əziyyətinizin müqabilində Allah təala sizə həm qazancı da verir, çörəyici də verir. Amma 30 neçə ilib bu xalqdan, bu torpağından əziyyət çəkmək sözün həqiqi manasına tədqiqə layiqdir. İndi bilmirəm, daş kimin postanına atıldı, haradan toylar kralı, deyir Köroğlunun atası, kör kişinin oğlu dedilər, indi mən bunu sizə yaranmasın demirəm, bu həqiqətin bir üzüdür. Yəni bunu qəbul eləmək lazımdır ki, 30 neçə ilib kasıbın, kasıb toyunda, varının varlı toyunda. Bunu kəsən, mən sizə deyirəm, ola bilsin bir 20 ildə ötər Allah təala sizə bu toylara qismət edər, yenə də mən deyərəm, çünki həqiqətin bir üzü var. O ki, qaldı bizim bugünkü bu toyumuzda Vəli kişinin toyudur, Əli babanın toyudur, yəni mən Vəli kişinə öyrəddim, Vəli getdi. Yəni Əli baba bilir ki, kimlə qohum olub, bu Vəli bizim Sankt-Peterburq şəhərinin 300 illik tarixində olmayan bir hadisəni yerinə yetirib. Yəni harasa Vəli özü Guinness-in rekordlar kitabına düşməyə yaxındır, çünki Vəli tramvayı maşınla vurur və tramvay şoförün binabat çağırdı. Yəni Əli baba deyirəm, gələcəksin, bilsin ki, bundan belə kimlə oturub duracaq. Vəli çox belə təsirdir olsun, Vəli durub getdi. Əli babanla düz 24 il, yenə deyirəm, bu həyata girəndən sonra xatirələr adamı çuluqlayır. Əli baba düz 24 il bundan qabaq, belə bir gözəl toyxana vurulmuşdu, səhv edəmirəm, Əli baba əsgər gedirdi. Biz də onun sinif yoldaşları başına yığışdı, bilmirəm, indi o vaxt deyəsən, xalqmanda bir istidadı bilmirəm, sezmişdi, ümumiyyətli ürəm necə, amma mənə məhsə aparmaya tapşırdılar. Baba yaxşıydım, çox təəssüf elədim, Allah rəhmət eləsin, Əli babanın xalası oğlu vardı ixtiyar, Allah rəhmət eləsin ona. Söz verdim ona, dedim ki, sən danışkınan, dedi, Əli baba həmişə əsgər getsin, biz də qoyun kəsib yiyək. Əli baba əsgər də getdi, Əli baba əsgərlikdən qayıtdı da, Əli baba evləndi və övlad dünyaya gətirdi. Və bu günləri Əli babanın balasının toyudur, yəni biz onun sinif yoldaşları yığışmışıq onun başına. Allah əvvəl Əli babaya bu toydan xeyir versin, çox mübarəkdir. Və Əli baba özü də, elə qardaşları da məhəllədə sayılıb seçilən insanlardan biridir. Yəni, yenə deyirəm, o yaxın keçmişə müraciət eləyəndə bəlkə belə sözü danışma düzgün deyir, amma onu bizim kəndimizin özündə ət qəhət çıxanda, iminlə şəxsən mən, həmişə görmüşəm ki, bu qardaşlardan bizim ailəyə, ümumiyyətlə, bu kəndin özünə sadaqəti. Çox ola bilsin, ətin qiymətini qaldırdıq, ola bilsin, kimsə deyə ətim yoxdur, amma həmişə bu kilərin qapısını döyəndə ki, mənə ət lazımdır, onlar böyük məmuniyyətlə yerinə yetirirlər. Və sözümün canı nədir? Allah təala bu qardaşları həmişə bir-birinə mehriban eləsin. Allah təala Əli babaya bu balasından xeyir versin. Yəni, bu günlərdə biz böyük yolda qəyət edib gəlmişik, imminə, Əli babanın ünvanına.
O gün olsun ki, Ali Baba özü də bizim sinif yoldaşlarıyla, mən də o cümlədən olmaqla ünvanının bu şənli ilə döyüşsün. Çox mübarəkdir. Allah-u Teala xeyir versin. Sağ olun. Bir dənə.